Salam əziz tamaşaçılar. Uzun qış axşamlardır. Əsas iş olmayanda, əsas işimlə məşğul olmayanda, nəsə faydalı bir işlə məşğul olmaq istəyirəm. Yaşın elə vaxtıdır ki, hər dəyən yuxlamaq olmur. Qısa yuxudan sonra insan yuxudan doyur. Ona görə də hər hansısa bir İşlə məşğul oluruq. Rayon yerində, kənd yerində, elə şəhər yerində də insanlar zəhmət sevər insanlar, boş dayanmağı sevmirlər. Mən isə övladlarım üçün düzəltdiyim asılqanı göstərmək istəyirəm. Çinar ağacıdır. Budanmış çinar ağacıdır. Çinar ağacının lazımsız qol budağından belə bir asılqan düzəltmişəm. Quruyandan sonra qoruyucu örtük və lak vurasıyam. Çalışacağam ki, qabığını soymayım. Ola bilsin qabığı sonradan soyulsun. Əgər üstündə qalsa daha da yaxşı olar. Teksturası gözəldir. Bu qədər. Sağ olun, sağlıqla qalın.